Arkadan yıkılsam mene değil. Hacı Bey, gəlmiş sizə meyvə əhalinin sosial müdafiəsi nazirliyinə. Özünüzü təqdim edeyim və danışın probleminizi. Mən Qazi Vəliyev Hacı Fəxrəddin oğlu 2012-də ordu sahasına xidmət edirəm. 4 aydır mən qrupumu ala bilmirəm. Öz başına sosial müdafiə nazirliyinə 3-cü qrup təyin edib. Heç bir yerdən forma 88 vurdurmamışam. Qəbul edin. Öz başına mənə qrup veriblər. Mən qrupdan imtina eləmişəm. Rəsmi və qeyri-rəsmi olaraq ərizə yazmışam. İstər sosial şəbəkə vasitəsilə, istər gəlib burdan məktub şəklində yazmışam ki, imtina eləyirəm. Qanunsuzdur. Bunu birincisi mənə qanunsuz vermişsiniz. Öz başınıza forma 88 doldurmuşsunuz. 4 aydır mən gəlirəm. Burada bir nazir müavini qəbuluna düşə bilmir. Sıravi bir işçisini çıxardılar mənim qarşıma. İndi bu bizim qardaşlardır, polislər çağırıblar bura. Nəyə çağırıblar baxın maraqlıdır. Naziri çağırıb da nazir müavini çağırıb. Qardaş boş söhbətdir. Ya burada qəbul edir də müavin sizi qəbul edir burdadır. Ay qardaş müavin nə qəbul edir nə deyəcək? Deyəcək əllərim mən Meyran təyin olma qanunda budur. O qanunu İsveçiyə qanunla götürürlər. İsveçiyədə bir əsrdir müharibə olmur. Siz yaxınlaşıb bağın ev burdadır. Deyil bir gözü olmasın. Bir gözüm görmür. İnzadır. Bir gözümdə 8% 10% görür. Gör qanun nə vəzi sağlar. Gəlsə kör ol, nə şikəst ol. Sən kiməsə möhtac ol. Sənə verə biz ikinci qrup. Heç birinci qrupdan söhbət getmir ha. İkinci qrupdan söhbət gedir. Bu dünyavırçılıqdır. Milli sanki Sahil Babayev bizdə milli qisas aparır. Milli düşmənçilik aparır bizdə. Xalqın milli qeyrətini qoruyan oğlanlara qarşı milli qisas aparır. Milli məclisdə olmuşam, Nazirlər Kabinetində olmuşam. İstənilən naziriyə tənbih ediblər. Sosial müdafiə nazirinin adı gələn kimi susublar. Sanki bu adam 2-ci Nəcməddin Sadıqovdur ölkədə. 4 aydır mənim əmək haqqımı vermirlər. Deyir ki, indən sonra sənə çotac alacağıq. Nə vaxtsa adın qeydata düşəcək qrup 50 kimi. Ondan sonra verəcək. Hələ 1 aydan sonra, 2 aydan sonra. Yerdə qalan 6 ay əmək haqqı verilməyəcək. Batacaq kəmi batan kimi. Heç mən azından ölməliyəm, deməli. Mən könüllü qardaşlarımız da var burada. Mən 2012-dən ordu sahasına xidmət edirəm. Bu biabırçılıq eləmək olmaz. Bu nəyin qisasını alır bu qəhrəman qazilərdə? Nəyin qisasını alır? Məşğulluq idarəsinə müraciət edib 4 aydır məşğulluq idarəsindən bu adama 10 dənə qoyun verəcəksiniz, 20 dənə qoyun verəcəksiniz, 2 dənə dana verəcəksiniz. Nədir? 2 dananın 10 dənə qoyunun qisasını alırsınız. Niyə vermirsiniz ki? 4 aydır mən gəlib qəbul eləmir. İndi deyək ki, bəs qəbul eləyəcək. Qəbul eləyir, nə deyəcək? Deyəcək, əllərin təyin olunma qanunda bunu göstərir. Həmən qanunda İsveçiyadan götürülür. Baxın, görün, bir əsr İsveçiyada müharibə olub yoxsa yox. Götürün qardaş Türkiyə ilə, götürün Gürcistanla, Pakistanla götürün. İnkişaf eləmiş devlətlərdən götürün. Gəlsən papağına ki, mən bir malicə elədim. 3 dənə qızı otuzdurub orada, heç baxmırdı. Gəlsən oğlan yanına yaxınlaşsın, elə bu boyda papağının yəzi budur. Çıxır qabanı, deyən narahat olma, hamısı mənlikdir. Hamısına mən baxacaq. Cəmatı canı ağrıyırdı, cəmat dura bilmiriz, səndən 5 saat söhbət eləsin, 5 saat çənə vursun. Hər həm bir problemi var, dura bilmir axı yetim balası.
dura bilseydi, senden yok dedim, 5 tane, 4 tane ailesiyle otur söhbət eləyirdi. Sen ne dertler ki burada? Gelirsen bir yanına deyirsen buna bir bak gör. Demez sen yaza bilmirsen, okuya bilmirsen, sen hiçbir sənətini doğru düzgün yazmayacak. Deyirsen buna bir bakçının deyin arayatı ama yazmışam. Gelirsen başlıktan soruşu deyir ki burada hiç ne yazılmıyor. Ne demekti? Gelirsen meşgulu hiç fikirleşmiyor bununla. Ne dedim ben hele de bir şey gözlerim hele bakan yok. Seçmiş abi. Gel. Ben de oldu. Ay bak. Bak. Ha? 12 yaşı yazıblar bizde vallahi. Yok vallahi 11. Oo. Çıkıp gelmiş. Tamam.